Mərkəzimizdə əməkdaşlarımızın təhlükəsizliyi və sağlamlığı əsas prioritetlərdən biridir. Yəni, əməkdaşlarımıza xüsusi təlimlər keçilir və onlar geyimlərlə təmin olunurlar. Yeri gəlmişkən, kariyerasını logistika mərkəzində qurmaq istəyənlərə yaxşı xəbərimiz var. ABT Logistik olaraq dağıtım mərkəzlərimizdə, logistika mərkəzlərimizdə 2400-dən artıq əməkdaşımız var. Biz 200 yeni iş yerini elan edirik. Biz yalnız işi yox, həmçinin onların gələcəyini düşünürük. Bu işləri dəvət etməklə onların gələcəyini qurmağına burada fürsət veririk. Bildiyiniz kimi, logistika gələcəyin peşəsidir. Burada müxtəlif peşələr, nəqliyyat idarə etmə sistemləri üzrə, ambar idarə etmə sistemləri üzrə, data analitika və s. peşələr üzrə inkişaf var. Ona görə hər kəsi bura dəvət edirik.